Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Səməd Səmədov vəfat edib. Müğənni bugün dünyasını dəyişib. Müğənni Turalın axşamaza verdiyi məlumata görə sənətçi koronavirusa yoluxub bir həftədir xəstə idi. Dünən xəstəxanaya yerləşdirildi. Amma xilas etmək mümkün olmadı. Qeyd edək ki, bu il ifaçının bacısı və baldızı da koronavirustan dünyasını dəyişmişdir.